Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda mərkəzdə, parka yaxın, təzə bazara yaxın bir ərazidə belə bir gözəl padmayak mənzilimiz çıxıb satışa. Çox gözəl bir ərazidir. Parka belə deyək də, piyada 3-4 dəqiqəlik məsafədədir. Dayanacağın yanındadır. Sonra canım sədəsi məktəb var. 3 nömrəli məktəb bu istiqamətdədir. 2 saylı məktəb, 2 nömrəli məktəb bu istiqamətdədir. Keçək evin təqdimatına. Bax, bura giriş hissəsidir, hörmətli izləyicilər. Giriş hissəsidir. Çöl qapısına kimi dəyişilən. Binanın lifti var, onu qeyd eləyək. Liftli binadır. 7 mərtəbəli binanın da 6-cı mərtəbəsi. Sanitar qovşaqlardır, hamamıdır, hamam otağıdır, sanitarıdır. Burada 3 otağı, belə deyək də, 3 otaqdan 4 otağa düzəlibdir bu mənzilimiz. İstəsəz elə 3 otaq kimi də sağ. Bura mətbəx hissəsidir. Qaz şoçkinə kimi var. Binanın lifti də var. Burada keçin, oradan zəhmət olması göstərin. Və buranı eləyiblər balaca bir ceski. Buradan ara kəsmə kəsiləcək. Kombi bura yığılacaq. Çöplü poluna kimi çəkilibdir. Hörmətli izləyicilər, hətta sanitar qovşağında, su çəninə kimi qoyulubdur. Belə deyək də, bura ikinci yataq otağıdır. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. 91 kvadrat metrdir sahəsi. Ümumi göstərin. Və burada nə işlər görünür? Çöplü pol çəkilibdir. Görürsünüz, betonlanıbdır. Tok işləri görünübdür. Ara kəsmələr. Belə deyək də, bu mənzili kim alsa, rahat bil ki, bazar qiymətindən 15-20 min aşağı alıbdır. Bax, belə deyək. Gəlin bir dənə qonaq otağını da göstərək. Bugünkü gün hamı bilir ki, Xırdalanda padmayakın qiyməti 1400 manatdır. 1400 manatdır. Amma bu mənzilin, belə deyək də, 1270 manata sahibi ola bilərsiniz. 91 kvadratdır. Belə deyək, həm bazar qiymətindən bir 10 min aşağı alırsınız buranı. Burada da bir gördüyünüz kimi bir 10 minə yaxın iş gedir. Bax, burada padmayaka baxın, bir dənə onu göstərəcəm. Bax, mil kimi də, bax, qıraqdan göstər, görsünlər. Yəni, bu elə-belə işləməyib də. Yəni ki, burada işləri elə görüblər ki, şəxsi özü üçün təmir edib. Burada da belə bir ki, bax, bura qonaq otağıdır. Buranı eləyib balaca bir ceski, uşaqlar üçün nəzərdə tutulmuş bir balaca otaq. Bura bağlanacaq, ya da buradan qapı qoyulacaq. Bax, bu iki hissədən. Burada balkon hissəsidir. Parka yaxın ev axtarırsınızsa, mənzil axtarırsınızsa, hörmətli izləyicilər, gəlirsiniz bu mənzili alırsınız. 91 kvadrat, 1270 manatdan nə qədər edir? 117 min, 116 min də belə deyək. 116 min manata bu mənzilin sahibi ola bilərsiniz. Yəni, perikupçilər də gəlib bu mənzili dəyərləndirə bilər. Yəni, burada qəşləyən yox. Belə deyək də, xeyir də var, bazar qiymətindən də ucuzdur, çox ucuzdur. Və bu görülən işlərdə hamısı göz qabağındadır. Tok xəttləri özü yuxarı ilə aparılır. Bunu da bir zəhmət olması göstərin, bütün hamısı.